أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله الأمين الذي سمي في السماوات بأحمد وفي الأرضين بأبي القاسم المصطفى محمد صلى الله عليه وآله وسلم وعلى علي أمير المؤمنين وعلى فاطمة الزهراء سيدة نساء العالمين وعلى الحسن والحسين سيدي شباب أهل الجنة وعلى علي بن الحسين وعلى محمد بن علي وعلى جعفر بن محمد وعلى موسى بن جعفر وعلى علي بن موسى وعلى محمد بن علي وعلى علي بن محمد وعلى الحسن بن علي وعلى المهدي المنتظر صاحب الزمان عجل الله تعالى فرجه الشريف واللعنة الدائمة على أعدائهم أجمعين من الآن إلى يوم الدين أما بعد عباد الله أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم بسم الله الرحمن الرحيم والعصر إن الإنسان لفي خسر إلا الذين آمنوا وعملوا الصالحات وتواصوا بالحق وتواصوا بالصبر صدق الله العلي العظيم Allah bəndələri, əvvəl özümü, sonra siz əzizləri ilahi təqvayə, ilahi nizam intizama, Allah bəyənən şəkildə düşünüb, Allah bəyənən şəkildə əməl etməyə dəvət və vəsiyyət edirəm. Allah bizi təqvalı bəndələrdən qərar versin. Allah zəmanə imamının zuhurunu təcil eləsin inşallah. Bizi o zuhura hazır olanlardan qərar versin. Zuhuru yubadan günahlarımızı əff eləsin inşallah. Allahümü Teala Kur'an-ı Kerim'de Maide Suresi 54. ayada buyurur. Ya eyyühellezine amenu men yertette minkum an dini fesavfe ye'tillahu bi kavmin yuhibbuhum ve yuhibbuneh ezilleten alel mu'minin izzeten alel kafirin yücahidune fi sebilillah ve la yekhafune levmete laim zalike fadlullahi yutihi men yeşâ ve allahu vâsiun alim sadakallahul aliyyedim. Ey iman gətirənlər, ey Allaha inananlar, sizdən kim öz dinindən dönsə Allah göstərməsin. Allah tezliklə özünün sevdiyi və onu sevən bir dəstəni gətirər. Yəni, Allah eləməsin, bəşərin dinsizləşməyinin Allaha heç bir zərər yoxdur. O səhnədən gedəcək, yerində dindar bir cəmiyyət əmələ gələcək, Allahı sevən və Allahın sevdiyi bir cəmiyyət yaranacaq. Möminlərin qarşısında onların hansı sifətləri var? Möminlərin qarşısında ram və təvazukar, belə bir cəmiyyət yaranacaq inşallah. Kafirlərin qarşısında isə qüdrətli və qalib. Allah yolunda cihad eləyəcəklər və heç bir tənə vuranın tənəsindən qorxmayacaqlar. Bu Allahın lütfidir ki, istədiyinə verər. Allah qüdrət baxımından geniş və biləndir. Oxuduğum ayə Maidə 54-də. Niyə bu ayəni oxudum? Əzlərim, bu günləri dünyada əks təbliğatlar o qədər baş qaldırıb, heç nəyə qarşı yox. Ancaq cəmiyyəti dindən qopartmaqdan ötürü. Çünki dindən qopardığında insan insanlığından düşür aşağı. O insanı, belə deyək, istədiyin formaya salmaq, istədiyin əxlaqsızlıqları ona elətdirmək asan olur. Amma din insanı insan kimi becərir, tərbiyə edir və insan kimi yaşadıb, insan kimi aparır. Qabaqlar, əks təbliğatlar uzaqda idi. Adam düşməsəydi bir əks təbliğatın içərisinə, məsələn, Sovet hakimiyyəti insanları dinsizləşdirmək üçün elmi ateizm dərsləri qoymuşdu, məktəblərə ateistlər göndərirdi, kolxozlara, safxozlara. Ta onlar gəlməsəydi, adam bilməzdi nə var, nə yox. Amma bugün gəlib sinəmizin üstünə çıxıb, telefonumuzun içindədir. Elə açırsan, görürsən din əleyhinə, hətta din donuna geyinmiş dinsizlər işi gücü olub, atıb dində olan şeyləri barəsində şübhə atırlar. Mən bir-iki misal çəkim ki, tarix boyu dinə qarşı mübarizələr olub, Haşim Mirqal deyir, budur, Əleyhissalamın əskərlərindəndir, Haşim Mirqal. Deyir, süffeyində gördüm bir cavan qılıncı oynadır.
dayanıb Muaviyənin qoşunun tərəfində. Zaman-zaman dünya içi də demişim, Əli Əleyhisselamın qoşunu var, Muaviyə qoşunu var. Bir cavan qılınc oynadır və üzün tutub Əli Əleyhisselama tərəf söyüş verir. Və deyir, əlimə keçsin öldürəcəm səni, ya Əli. Deyir, yaxınlaşdım Haşim Mirqal dedi. Dedim ki, niyə görə həm söyürsən, həm öldürməyə hazırsan, niyə? Qayıtdı iki dəlil dedi. Gör, əks təbliğatın nəticəsinə baxın. Dedi, o müsəlmanlara rəhbər olduğu halda namaz qılmır, əstəğfurullah. Bir də Osmanın qatilidir. İki dəlilə görə onu öldürməyə hazıram və nifrətim var ona. Deyir, tutdum qolundan, dedim, cəbəri, cəbəri, elə bilirsən, düzsən. Əli Əleyhisselam düşmən silirsən, gəl bura. Deyir, gətirdim, Malikəşlər oturmuşdu, Əmmar Yasir oturmuşdu, Üveysi Qərəni oturmuşdu. Dedim, bax bu Malikə, namaz qılır qılmır, dedi, qılır, mömin də Malik. Dedim, bax bu Əmmara, dədəsi Peyğəmbərin yolunda ilk şəhid olan kişidir. Bu kimin yanındadır, namaz qılır qılmır, dedi, qılır. Üveysi Qərənini göstərdim, dedim, alnına bax, səcdədən yara olub. Üveysi Qərəni Yəməndəndir bilirsiniz, Allah rəhmət eləsin. Peyğəmbəri görməyib, iki dəfə gəlib, amma sonra Əli Əleyhisselamın xidmətində olub. Peyğəmbər onun barəsində deyib, mən Yəmənin tərəfindən cənnət ətri duyuram, Üveysi barəsində deyib. Deyir, görürsən bunun alnı namaz qılmaqdan yorub, dedi. Dedi, indi de görün, bu kişilər, Malik, Əmmar, Üveys, Əli Əleyhisselam namaz qılmasaydı, onun bayrağının altında dayanardılar, döyüşərdilər. Dedi, yox, düz deyirsən. Dedim, görürsən, əks təbliğat sənə Allahın imamın namaz qılmayan kimi tanıtdırıb. Deyir, dedi, bizi əmərəs aldadıb. Zamanın əmərəsları daim oyundadır, qardaşlar. Bugün sosial şəbəkələrdə olan təbliğatlardan ehtiyatlı olaq. O qədər modern şeylər təbliğ eləyirlər bizə. Allah bizi dinimizdən ayırmasın inşallah. Musa Peyğəmbərin əleyhinə əks təbliğatlar apardılar. Bilirsiniz necə əks təbliğat apardılar? Harun Peyğəmbər öldü, götürdülər Harun Peyğəmbərin ölümünü yazdılar Musa Peyğəmbərin ayağına. Dedilər, Musa Harun öz qardaşını öldürüb ki, onun yerinə keçməsin. Estağfurullah, Allah Quranda aya göndərir. Allah qorudu onların böhtanından Musa Peyğəmbəri. Əli Əleyhisselam namaz qılırdı. Şəhid olanda dedilər, onun məsciddə nə işi var? İmam-ı Səccad əleyhisselam buyurur, Kərbəlada mənim atamı qılınc vuranda, ox atanda deyirdilər, atırıq Hüseyin ibn Əliyə bu oxu qürbətən ilə Allah, Allaha yaxınlaşmaq üçün. Daş atanlar əvvəl niyyət eləyirdilər, atırdılar. Elə bilirsən, bu indi olub. İbrahim Peyğəmbəri atmışlar o da, xəstəsi olan arvadlar, müşkülü olan arvadlar nəzr eləyirdilər. Allah, balam, Allah yox, Allah qəbul eləmirlər ki. Məsələn, öz bütlərinə deyirlər. Deyirlər, balam bugün sağalsın, sabah İbrahimin odunu aparıb bir uzaq odun ataram. Allahın Peyğəmbərin yandırmağa nəzr eləyirlər. Əks təbliğatların nəticəsində. Ay qardaşlar, bu günləri Əhl-i Beyt əleyhimussalamın ardıca o qədər əks təbliğatlar şübhəyə salırlar, şirkdi, şirkdi, şirkdi deyib, amma həqiqi dinə, necə İbrahim Peyğəmbərin odunu odun atırdılar, necə İmam Hüseynə ox atırdılar, necə Əli Əleyhisselamı namaz qılmayan kimi tanıtdırırdılar. Həmin təbliğatlar bugün də davam edir. Mən ayə oxudum, dünyanın, bu günləri əks təbliğatın bazarı o qədər genişlənib, o başda biri danışır, bu başda hamı qəbul edir. Ayə oxudum, Maidə surəsi 54-cü ayə. Ayəni bir də oxumuram, gəlirəm ayənin izahına. Birinci hissəsi budur ki, Allahla dostluqdan danışır. Buyurur ki, Yətillahu bi qavmin yuhibbuhum və yuhibbunə. Sağlam cəmiyyət bax budur. Sağlam cəmiyyət olmaq üçün birinci Allahla aranı düzəltmək lazımdır. Yuhibbuhum və yuhibbunə. Allah onları sevir, onlar da Allahı sevir. Allah zatən sevir. Allah bütün yaratdıqlarını sevir. Allah Fironu da sevirdi ki, yaratmışdı, onun üstünə iki dənə peyğəmbəri göndərdi ki, o cəhənnəm əhli olmasın. İzhəbə ilə fəraun və qula qavlən ləyyina, gedin Fironun qarşısına. İki peyğəmbər göndərir və onunla da acı danışmayın. Qula qavlən ləyyina. O mənlə düşmənçiləsə də mənim yaratdığımdır. Onunla yumşaq danışın.
Allah sevir. Yuhibbuhum birinci hisse hamiye ait. Allah hamını sevir. Ama karşılık vermek lazım. Yuhibbunehum. Allah'ı sevende sağlam bir cemiyet yaranır. Bu rütbe var. Allah seni sevir, sen de Allah sevirsen. Bura kalkabilsen küreğin yere gelmez ömür boyu. Ancak sevesen ha. Quru quru qurbanın olum olmaya. Yadızda olsa bir dəfə dedim ki, yeri gəldiyində yenə deyirəm. Bu heç burada qeyd edilməmişdim, indi zehnimə gəldi. İstəyirəm o sevgini daha gözəl başa düşək. Süleyman peyğəmbər gördü, iki dənə sərçə danışır. Erkək sərçədən dişi sərçə küsüb. Keçir o yanına, bir yanına barışmaq üçün alınmır. Deyir ki, bax sənin sevgində, məhəbbətində götürərəm Süleyman peyğəmbərin taxtını ataram dəryaya. Sərçə deyir. Deyir Süleyman peyğəmbər eşitdi, gəl bura, sən nə danışırsan? Dedi, ya Süleyman, sevirəm, ona görə deyirəm. Dedi, hamı sevir də, bu boyda iddia eləməz ki. Dedi, yox, sevənlər ayrıdır, iddiaçılar ayrıdır. İddia eləyənlər var, mən sevirəm deyənlər var, amma həqiqi sevənlər var. Mən həqiqi sevənlərdənəm. Ona görə deyirəm, ataram Süleymanın taxtını. Süleyman peyğəmbər deyir, 40 gün səcdədə ağladı ki, Allah birdən mən də iddiaçılardan olaram ha. Həqiqi sevənlərdən olmaram. Yalan yerə deyirəm Allahı sevirəm amma gedib mən deyirəm indi bu cümlə Süleyman peyğəmbərin deyil mən deyirəm. Birdən mən deyirəm Allah sənə qurbanım gedib şeytana itaat eləyirəm ha. Şeytanın dediklərini eləyirəm Allah göstərməsin. Birinci bu rütbə məhəbbətin qarşılığı lazımdır əzizlərim. Ata övladı sevir biraz da bunu açıqlayaq başa düşmək üçün. Ata övladı sevir, sevmir. Övlad pis də olsa sevir, yaxşı da olsa sevir. Analar cənnət anaların ayağının altındadır Peyğəmbərimiz buyurur. Bilirsiniz niyə buyurur? Hələ bir dəfə anaları əlində qalanların xoş halına. Allah dünyadan gedən analarımıza, atalarımıza rəhmət eləsin. Qalan analara bərəkətli ömür versin. Ananın ayağının altına baxın, görün orada cənnət var. Peyğəmbərimiz buyurur, ananın ayağının altında cənnət var. O məkan deyil, o məqamdır, məqam. Orada o yerdə cənnət yoxdur, məqam. Yəni, ana cənnətdən üstündür. Nə cəhətdən? Hansı cəhətdən? Cənnətdən ötürü cəmaat təmənnadadırlar ki, Allah mən cənnət əhli. Cənnətdən ananın üstünlüyü məhəbbətdədir. Sən mən cənnətə layiq hərəkət eləsək, cənnət qapısını açacaq bizə. Ona yaraşan bir hərəkət eləsək. Amma biz cənnəti sevməsək, yəni ona layiq hərəkətimiz olmasa, cənnət qapılarını açmayacaq özümüz. Amma biz analarımızı sevməsəydi, analar bizi sevir. Bu cəhətdən, ana cənnətdən üstündür. Hə. Bax, amma ata da bir gün sevgidən, daha doğrusu o sevdiyindən əl çəkir. Harada Nuh Peyğəmbər sevgi göstərdi oğluna, hara qədər ta o dəryada tufan baş verəndə dedi ilahi, o mənim ailəmdəndir. Allah buyurdu, innəhu leysə min əhlik, o sənin ailəndən deyil. O əməli salih adam deyil. Nuh Peyğəmbər vaz keçdi. Dedi, dabaha bu qarşılıq vermədi mənim sevgim, Allahın sevgisi. Allahın da sevgisinə qarşılıq verməyəndə Allah da bir üz döndərir. Allah, məazallah, Allah üz döndərməsin bizdən, buraxır öz başını. Ona görə birinci bu rütbə için çalışaq. Allah məni sevir, mən də qarşılıq verməliyəm. Mən burada bir dənə də cümlə deyirəm. İmam Hüseyin əleyhissalam, Allah təkcə, bilirsən, təkcə sevməyəcək, sən sevsən. Sən, o səni sevir, sən də qarşılıq versən, Allah səni həm də sevdirəcək. Səyəcəlur rəhman vudda. Allah məhəbbət yaradacaq sən üçün qəlblərdə. İmam Hüseyin əleyhissalam Allaha sevgisini göstərdi və sübut elədi. Allah yolunda hər nəyindən keçdi. Allah da İmam Hüseyin əleyhissalamı sevir və sevdirir. Oturduq burada, əlhamdülillah Rəbbil aləmin. İnsan gözdən düşəndən sonra bilirsən nə deyir? O cür Allah bəndələrinə sevgi bəxş eləyən Allah, bir də görürsən Allahın gözündən düşən deyir, təbbət yədə Əbi Ləhəbin, şil olsun əlləri, rəhmətdən üzülsün Əbu Ləhəbin əlləri. Adam özünü Allahın gözündən salanda elə olur. İndi Əbu Ləhəbin yeri dolmadı, dolur. Əbu Ləhəb getdi cəhənnəmə, Allahı sevənlər, Allahın sevdikləri gəldi. Möminlərin qarşısında təvazökar olacaqlar, o cəmiyyət, normal cəmiyyət. Birinci, Allahı sevir, Allah onları sevir. İkinci, təvazökardılar möminlər qarşısında, kafirlərin qarşısında izzətli və möhkəmdilər. Sonra lazım gələndə canım verirlər, cihad edirlər və bir də qardaşlarım, dindar olan şəxs bir şey
insanı sındırır adətən, bundan qorxmasın. Ləumətə laim, lağ eləyənlərin, məsxərə eləyənlərin məsxərə eləməyi onu haldan salmasın. Kim nə deyəcək ona əhəmiyyət verməsin. İmam Hüseyn əleyhissalamın məclisləri, mənim sinə vurmağıma qoy nə qədər gülürlər gülsünlər, mənim ağlamağıma nə qədər gülsünlər, mənim İmam Hüseyn əleyhissalamın qəbrini öpməyimə nə qədər gülsünlər. Sonra bunlar əslində İmam Hüseyn əleyhissalam məktəbin qoruyanlardır, onunla işim yox. Qoy nə qədər məsxərə eləyirsinlər. Əgər bir xanım bu yayın günündə başın bağlayırsa xoş halına, bunun məqsədi o baş bağlamaq deyil, ondan məqsəd bütün cəmiyyətin abrın, heysiyyətin qorumaqdır. Qoy nə qədər sənin çadruva, hicabuva gülürlər, gülsünlər, amma bil ki, gülməli vəziyyətdə, gülünc vəziyyətdə əslində o gülənlərdir. Allah Teala Mücadilə surəsində buyurur, La yəsxər qavmunə, bir tayfa o biri tayfaya məsxərə eləməsinlər. Bəlkə məsxərə olunanlar məsxərə eləyənlərdən daha xeyirlidir. Gülünc vəziyyətdə o gülənlərdir. İbadətə, Allahın əmrlərinə, İmam Hüseyn məclislərinə gülənlər özləri gülünc vəziyyətdədir. Hicaba gülən çılpaqlar özləri gülünc vəziyyətdədir. Elə gülünc vəziyyətdədir ki, artıq hicabsızlıqdan artıq yaşadığımız cəmiyyət geyimin əlindən verdi, fəsada zəmin tam hazırdır, ailə təməlləri zədələndi, bunun hesabına evliliklər yubandı, boşanmalar çoxaldı, xəyanətlər, qətillər, hörmətsizliklər cəmiyyəti əldən saldı və məhv elədi. Bunun kökündə dayanan əks təbliğatlar, həqiqətin əleyhinə olan təbliğatlardır. Ona görə, əzlərim, bir söz eşidəndə adam onu salar iman tərəzisinə, vurar o tərəfə, bu tərəfə, yaxşıdır buraxar həyatına, pisdir atar. İnsan gərək mütəğəyyir olsun, mütəğəyyir olmasın, düşdüyü mühit mühitə görə dəyişməsin. İnsan düşdüyü mühiti sağlam mühitə çevirməyə çalışsın inşallah. Allahın and verirəm İzzət-i Cəlalı hörmətinə. Allah Təbarək və Teala cəmiyyətimizi əks təbliğatlardan qorusun inşallah. Bizi Muhammed Ali Muhammedin yolunda sabit qədəm eləsin. Allah zəmana imamının zuhurunu təcil eləsin. Bizi zuhura hazır olanlardan qərar versin. Zuhuru yubadan günahlarımızı əff eləsin. Günah etməməyi də tofiq inayət eləsin inşallah.